Fiziki xəritə yarışmasına xoş gəldiniz. Xoş gördük. Hazırsınız uşaqlar? Bəli. Xəritəyə yaxın dururuq. İlk sualım, deməli, Ələsgər və Süpan üçündür. Sualım, Nil çayı. Süpan qalib gəldi, aferin. İkinci sualım, Liviya səhrası. Üstündən keçdilər. Bəli, Zəka qalib gəldi, alqışlar. Növbəti iştirakçılarımız Murad və Qüdrətli. Sualım isə belədir, Ərəbistan yarımadası. Bəli, Murad qalib gəldi, alqışlar uşaqlar. Alqışları eşitmirəm uşaqlar. Oyunda fəal olmaq lazımdır. Kim deyə bilər? İran yaylası hardadır? Bəli, Seymur qalib gəldi, alqışlar. Yaxınlaşın xəritəyə. Elman və Əli, xəritəyə yaxın durun. Deməli, sualım Volqa çayı. Volqa çayıdır. Xəzər dənizinə tökülür. Bəli, Elman qalib gəldi, alqışlar. Oyunumuza Zemfira ilə Nigar davam elətdirir. Sualım isə Hindistan yarımadasıdır. Bəli, Nigar qalib gəldi, alqışlar. Növbəti iştirakçılar iki aytac arasındadır. Hazırsınız uşaqlar? Hazır. Sualım isə Aralıq dənizidir. Aralıq dənizi Avropanın cənubundadır. Avropanın cənubunda. Başqa suala keçdik. Bəli, bəli. Aytac qalib gəldi, almışlar ona. Növbəti suala keçirik. Növbəti sualımız Süpanla Murad arasındadır. Sualsa belədir. Qaraqum səhrası. Qaraqum? Bəli. Bəli, Süpan qalib gəldi, almışlar. Alqışlayırıq qalib gələnləri. Növbəti sualımız Elmanla Zəka arasındadır. Sualımız isə belədir. Ural dağları. Ural dağları. Ural dağları Xəzər dənizindən şimaldaydı. Yaxşı uşaqlar, icazə verin, müəllim göstərsin. Ural dağları burada olmalı idi. Keçdik növbəti suala. Kim göstərə bilər? Skandinaviya yarımadası hardadır? Bəli, Elman qalib gəldi, alqışlar. Keçdik digər suala. Arzu ilə Seymur arasında. Arzu yaxındır xəritəyə. Kim göstərə bilər? Böyük səhra. Eyni anda. İkinci sualım. Somali yarımadası. Somali yarımadası. Somali yarımadası Afrikadadır. Bəli, Seymur qalib gəldi, alqışlar. Növbəti iştirakçılar Aytaç və Nigardır. Sualım isə belədir, Himalay dağları. Himalay dağları. Hindistandan şimaldadır, bəli. Nigar qalib gəldi, alqışlar. Növbəti iştirakçılar Süpan və Elmandır. Hazırsınız uşaqlar? Bəli. Sualım isə belədir. Sual Dunay çayı. Dunay? Avropadadır. Bəli, bəli, bəli. Bəli, bəli. Bəli, Süpan qalib gəldi. Həmin çaydır, bax budur. Dunay çayı. Bəli, yox. Yox, Süpan göstərdi da o çayı. Yaxşı, onda ədalətsizlik olmasın deyə başqa sual verirəm Süpan. Sən də dəqiq göstərməyə çalış. Növbəti sualımız belədir. Qərbi Sibir düzənliyi. Qərbi Sibir. Bəli, Qərbi Sibir. Süpan göstərdi, alqışlar. Seymur və Nigar, hazırsınız? Növbəti sualım Kiçik Asiya yarımadasıdır. Kiçik Asiyada Türkiyə yerləşir. Siyasi... Bəli, Seymur qalib gəldi, alqışlar. Növbəti iştirakçılar finalçılardır. Finalçıları gəlin alqışlayaq uşaqlar. Seymur, səni də tanıyaq. Seymur və Süpan yarışmanın finalçılarıdır. Görəyim, final yarışmasında kim qalib gələ bilər? Final sualı Amerika qitəsindəndir. Amerika qitəsində keçirik uşaqlar. Deməli, sualımız belədir.
Meksika yaylası. Meksika yaylası. Yaylası. Başqa suala keçək. Meksika yaylası icazə verin müəllim göstərsin. Meksika yaylası burada olmalı idi. Keçdik başqa suala. Braziliya yaylası. Eyni anda Ant dağları. Ant dağları. Bəli, Süpan qalib gəldi alqışlar. Birinci yerin sahibi Süpan, ikinci yerin sahibi Seymur, üçüncü yer kim idi? Gəl, alqışlarla üçüncü yerdə necə çıxdı? Hər üçünüzü təbrik edirəm. Sağ olun.